İzini sayın diye adımı düşür çekmek. Bu öz isteğimden hamısını giyip seçmişim. Müəllimimiz de deyir ki, sən əyaniyə də sala bilərdim. Təsdiq gelirsin mənə. Təsdiq edirəm. Ama özüm seçtim ya ki yani. Dördüncü iş arka Deməli millet artık gecədir saat 11-in yarısıdır ve mən indi durmuşam yuxudan. Duran kimi görürəm ki telefon çəkibdə hamı yazır, hamı paylaşım edir. Mən də dünənəmin idim. Ona görə belə rahat rahat yatmışdım. Və dedim bir dənə başım gözüm biraz səliqə salmağa çalışdım. Üzüm yaralar falan boş verin artık. Yani girdik daxil alırıq artık. Bilmirəm. Həcan. Ay kim yoxdur yanımda, yani aile valideynlerim falan yoxdur yanımda. Ay çöküb kompüter. Daxil ol. Bəli, yazdığım birinci yerdə daxil olmuşam. Azərbaycan Dövlət İqtisad Üniversitesi UNIQ. İnformasiya texnologiyaları qəbul olub. Ama burada dövlət sifarişin qəbul seçdiyimi görmüşsünüz olsa, yəqin videoda göstermişim. Başardım. Neyse, bunu valideynlərimə deməliyəm. Yaxınlarım demək olar ki, ailəmlə qoşulub danışdırmamısını dedim və çox sevindilər. Bəli dostlar, o kadar bərbat keçən buraxılış imtihanı, blok imtihanından sonra belə bir nəticəyə çox sevindim həqiqətən düzü. İstədiyim nəticəyə 10-15 bal çatmasa belə nə fərqi var? İstədiyim yerə girdim və 10-15 balın söhbətini eləməyəcəm yəni bunun üçündə. Və buraxılışda video hazırlamışdım, əvvəl onu paylaşa bilməmişdim və onu da qoyacam. Həqiqətən necə də təyəcanlıydım, 200 balı keçə bilməyəcəyimi düşünürdüm ki, rayonda yaxşı olan şagirdlərdən biri olmuşdum buraxılışda. Blokda ortalama nəticəm var idi. Yəni, çox sağ olun hər şeyə görə, yaxşı mənə dəstəklədiniz, yaxşı varsınız. Yəni, o son videonu da qoyum, yekunlaşdıraq artıq. Həmidət. Ya Allah. Ya bismillah. Qoyuram. Yanım.